Xullas ishlarimizni bitirib qaytdik. Olib qaytdim narsalaridan, hozir ochdim. Birsi yana buning shtativ edi. Bu reja bo'yicha hozir video qolib turgan kichkina action kamerani qistirib qo'yish uchun tripod vazifasini bajarishi kerak edi. Qo'lda o'sha makovaylı kichkina deb olvadim. Lekin bu matoxning ikki dona muammosi bor. Birinchisi, yana bu kichkinani to'lagan vaqtda yoki u yana yoki bu yana chekichani kirasida aytganning san u yana man bu yana sa u yana man bu yana nima degani bu man bu yana san u yana navo aylanishdan to'xtash darpanishdan to'xtash kerak edi oxirinacha qisqa vaqtda borib kelishdan to'xtash kerak edi lekin yo'q ikkinchi muammo navo o'zi ham o'ngam chapam abadiy aylanadi to'xtovsiz Arzonni mol atamas degani shu ya. Xitoy baribir Xitoy. Lekin oyoqlari yaxshi. Kichkina qo'lda ushlaganda o'ngaylı, agar mabodo qo'yish kerak bo'lsa, uzayishi ham mumkin. Da, kirib chiqishi bilan muammo bor. Lekin amallasa bo'ladi, o'xshaydi. İkinci nesemiz kamera üçün akkumulyator. Özün akkumulyatoru çota zərət tez tamam bulup durdu. Başka akkumulyator aldım. Doğru gələdi mi yok mu bilmiyim mən. Təvəkkəl aldım. Görəmiz. Güdəyəm ümit qılaman doğru gələdi dəb. Ooo. Mən oylağandan kiçkinə rakakən bu. Çıxıb doğru gəlsin. Görəmiz azı statifini yam qıstırıb görəmiz akkumulyatorını yam. Yaxşı yəngilik. Birincisi, akkumulyator doğru gəldi kameraga. Zərətə qoyuş yerə zərət yox ikən, ləkin görəmiz özünü akkumulyatordan görə yaxşıraq tutadım ya ki, slabimi. İkinci yaxşı yəngilik kimi, bu nərsəni qatırıb bildim. Yangından sal yaxşıraq. Bundan qatıraq qısa da olmazam sındırıb qoyuşdan qorxub topman. İşləcək bu görəmiz nəçəlim praktikini yəkən. Nəçəlim dərəcədə faydalı yəkən görəmiz. Shu gün kechda men ishga ketayotgan vaqtimda men o'tirgan metroga qora va qizil o'rgimchak odamlar kirib keldi. Odamlarning oldinda raqs tushib boshladi. Trüklarını görsətib başladılar. Hətta silə üçün ən məxsus rəqs var. Metroda hər gün hər xil qoşqçılanı, rəqqaslanı görə vərib adamlar şu dərəcədə örgənib bolqanla ki, müncə müncəsinə etibar bərmədilər. Bunu hətta videoda yəm görüşünüz mümkün. Cəmaat transportında yürgən örgümçək adamı tez-tez görüb durasılam, Hazır ikinci videonu montaj edip buldum. Expert bolyatır. Bu da haklasa bir saatlere YouTube'a cahiliman. İyi izinden sırası üçüncü videonu başlasım gerek. Hele işhanadaki işlerim yatıptı. Peki üçüncü videodan başlasım gerek. Çünkü birinci video koyulgandan beri benimce bir yarım gün vakti öptü. İkinci videoya cahilinganı yok. Az ikinci cahilə versam, bu da xalası izində üçüncünü başlasam, ertəyən gecə təyar bulub qalışı gərək nəsib bulsa. Tetik rak oturuşum üçün aloy su yardımları tutdu. Aloy içi görgənlə basa komentari edə yazınla, sizlər yakadı mı, yok ki, yok mu? Əgər içi görməyən bulsanız, məsləhət bərəmən, yaxşı su mazalı. Aloy donatçıları bilən. Eh, yaxşı reklama üçün mənə heç kim töləməydi dan. Şöyrə yaman.
videolarım kısqalı köyüşün uzun. İkisi menden boş vaxta işləcək hərəkət edib durubman. Görüb durğanlara rəhmət. Kanala abunə bulunla. Sağ bulunla.